oğullar, ruhunuz qarşısında ehtiramla baş əyirik. Bu vətən sizi unutmadı. Vətən igidləri, vətən qəhrəmanları. Uğrunda canınızı fəda etdiyiniz vətən torpaqları öz azadlığına qovuşdu. Bugün uğrunda canınızı fəda etdiyiniz vətən torpaqlarında üç rəngli Azərbaycan bayrağı qürurla dalğalanır. Bu vətənin qəhrəman igid oğulları. Sizinlə bütün Azərbaycan qürur duyur. Məkanınız cənnət olsun. Ruhunuz qarşısında ehtiramla baş əyirik. Dəyərli izləyicilərimiz, qeyd etdiyim kimi Aksafa rayon şəhidlər xiyabanındayıq. Bu qəhrəman vətən oğullarını ruhunu ehtiramla yad edirik. İlk öncə biz deməli dünən ayın 10'unda Qazax rayonunda bizim deməli tədbirimiz oldu. Qəhrəman igid oğullarımızın xatirəsinə həsr olunmuş. O oğullar ki, vətən üçün, torpaq üçün canlarını fəda etdilər. Bu vətən sizləri unutmadı. Qəhrəman igid oğullar. Ölümü ilə ölümsüzlük qazanan qəhrəman şəhid balalarımız. Ruhunuz şad olsun. Biz Aksafa rayonu şəhidlər xiyabanını ziyarətə Şəhid Mahmudun ailə üzvləri ilə, övladları ilə birlikdə gəlmişik. Allah gəmi şəhidlərimizin ruhunu şad eləsin. Bu körpə fidanlar yol boyu bir şey fikirləşirdilər. Atalarının məzarını ziyarət etsinlər, atalarının ruhuna dua oxusunlar və vətənpərvər Leyla xanım da bizimlə birlikdədir. Allah şəhid balalarımızın hər birinin məkanını cənnət eləsin, ruhları şad olsun. Bu vətən sizi unutmadı. İgid, qəhrəman vətən övladları. Qəhrəmanlar can verir, yurdu yaşatmaq üçün deyərək, igid qəhrəman oğullarımızın xatirəsini bir daha ehtiramla yad edirik. Allah sizlərin məqamını uca eləsin, ruhunuz şad olsun. Bu vətən sizi unutmadı. Mənim igid qəhrəman vətən övladlarım. Allah Zəhra xanıma və onun övladlarına səbir versin inşallah.